Hacı Qabulda akşam saatlerinde piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. VAZ-2107 markalı 54BG680 dövlət nömrə nişanlı avtomobil Şirvan sakini 1991-ci il təvəllüdlü Cəfərov Şəhriyar Cəfərağa oğlunu vurub. Hadisə Hacı Qabul rayon polis şöbəsinin qarşısında baş verib. Xəsarət alan piyada xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə nəticəsində vəfat edən Şəhriyar Cəfərov Hacı Qabul rayon polis şöbəsinin keçmiş əməkdaşı olub. Əldə etdiyimiz məlumata görə Cəfərov Milli Məclisin deputatı İltizam Yusifovun bacısı oğludur.